Hər birinizə salam əziz dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Sizlər üçün mağazamıza yeni gətirdiyimiz Soft Home firmasına məxsus olan həm tək nəfəri, həm cüt nəfəri pakırval dəstini təqdim eləmək istəyirəm. Tək nəfərin ölçüsünü qeyd edirəm. 50-nin 70-ə bir ədəd yastıq üzü, 1.70-in 2.40-a isə tək pakırvalıdır. Və yaxud da cüt nəfəri istəyirsinizsə, cüt nəfəri də daxildir. 50-nin 70-ə 2 ədəd yastıq üzü və bir ədəd də 2.20-nin 2.40-a gözəl pakırvalıdır. Məhsulumuzun rəng seçimləri mövcuddur. Bir üzü vilur, bir üzü isə təmiz sətin olan belə gözəl pakırvalımızı kim istəyirsə bizim orada nömrələrimiz qeyd olunub. Qeyd olunan nömrəyə WhatsApp üzərindən yazıb və yaxud da yığırsınız. Bu gözəl pakırvallardan sizlər də yararlanırsınız. Və bu arada da bunu da qeyd etmək istəyirəm ki, bizdə çatdırılma xidməti var, tam ödənişsizdir. Kim istəyirsə əlaqə nömrəmizə yazıb yığırsınız. Bu gözəl belə Softon firmasına məxsus olan pakırval dəstini mağazamızdan əldə edə bilərsiniz. Və yaxud da mağazamıza gəlmək istəyirsinizsə, metro 28 may stansiyasından dəmir yolu vağzalı istiqamətə çıxırsınız. Mirəli Qaşqay küçəsində yerləşən Köhnə Setka bazarla üzbəyüzdür. Buyurub gələ bilərsiniz.